Məhəmmədəmin Rəsulzadə qrup, Nərman Nərmanov qrup, Heydər Əliyev qrup, Əbifəz Elçibəy qrup. Onu heç kəs tanı bilməz və Azərbaycanda hansısa siyasi partiya birini Əbifəz Elçibəyə bağlayır, birini Heydər Əliyevə bağlayır, biri Məhəmmədəmin Rəsulzadəyə bağlayır. Ancaq bunu Azərbaycan xalqı gerçəkləşdirib. Azərbaycan özü iradə qoyub 20 yanvarda, martda şəhidlər verib və şəhid qanı ilə Azərbaycan dövləti qurulub. Ona görə də mən şəxsən Azərbaycan xalqının övladları da bunlar. Bunları bir-birinə qarşı qoymaq özü cinayətdir. Və Heydər Əliyevi müdafiə edənlər bir qismi Rusiya, Məhəmmədəmin Rəsulzadəni xidmət edənlər özlərini İngiltərəyə, Amerikaya və Əbifəz Elçibəyə xidmət edənlər İrana, əgər Rusiya xidmət edirsə, deməli, yetərincə bu insanlar təbliğ olunmamasından qaynaqlandır. Bəli, mən hesab edirəm ki, Aslan Aslanov, Məhəmmədəmin Rəsulzadəni bilməyən, Əbifəz Elçibəyi tanımayan bir insan Heydər Əliyevi tanıya bilməz, İlham Əliyevi tanıya bilməz, Nərman Nərmanovu tanıya bilməz. Ona görə də Aslan bəy, xahiş edərdim, tarixi tərif eləmə. Biz hər bir tarix şəxsiyyəti hörmətlə yanaşırıq. Azərbaycana rəhbərlik etmiş hər bir şəxsi bizim üçün əzizdir, doğmadır. Ancaq çox təəssüf ki, Aslan kimi insanlar hansısa qüvvələrə xidmət eləmək üçün bu cür yaltaqlığa əl atırlar. Və bugün Məhəmmədəmin Rəsulzadəni bütləşdirənlər, Heydər Əliyevi bütləşdirənlər, Nərman Nərimanovu bütləşdirənlər, İlham Əliyevi bütləşdirənlər var və bunların qarşısı alınmalıdır. Heç bir tarixi şəxsiyyət bütləşdirilməməlidir. Tarixi şəxsiyyətlər öyrənilməlidir, təhlil edilməlidir və onların ideoloji irsi araşdırılmalıdır və bir irs yaradılmalıdır. Azərbaycan Cumhuriyyət irsi yaradılmalıdır. Və mən cumhuriyyətçiyəm və mən cumhuriyyətçi olmaqda davam edəcəm. Heç kəsin ixtiyarı yoxdur ki, Azərbaycanın rəhbərliyi etmiş şəxsləri ailəsini təhqir eləsin və ailəsinə qarşı olmazın böhtanlar açsınlar. Bugün isə mənə məlum xəbərlər çatıb ki, xüsusilə Qabil Məmmədov, Qurban Məmmədov, Tural Sadiqli, Orduxan Teymurxan, Məhəmməd Mirzəli və digərləri Azərbaycanda seçki mədəniyyətini, Azərbaycanda demokratik seçkiləri gözdən salmaq və Azərbaycan vətəndaşlarının seçkilərə inamını öldürmək üçün hər vəzə, hər təxribat əl atırlar. Bu, onu göstərir ki, bu insanlar Azərbaycan xalqını sevmirlər, Azərbaycan dövlətini sevmirlər. Bunlar parazit kimi insanlara zərərli ideologiyalar təbliğ edirlər. Və bu insanlar Azərbaycan xalqına heç bir aidiyyəti yoxdur. Və bu insanlar Azərbaycan dövlətindən heç bir əlaqəsi yoxdur. Ona görə də onlara baş qoşmaq, onların səviyyəsinə enmək lazım deyil. Mənim deyəcəyim bu qədər. Mən bir daha qeyd etmək istəyirəm ki, Aslan bəy, əgər bu düz yola gəlmişsinizsə, Azərbaycan tarixini bilmirsinizsə, yaxşı-yaxşı oxuyun. Əgər bir insan gənclərə xitabəsini bilmirsə, o heç bir zaman gəncləri ifadə edə bilməz, gəncləri təmsil edə bilməz. Baxın, Məhəmmədəmin Rəsulzadənin gənclərə xitabəsində, gənclər günündə mən bunu demək istəyirəm. Ey Türk gəncliyi, sənin öhdəndə böyük bir vəzifə var. Ya qazi, ya şəhid olacaqsan. Sənin yoxdan bir bayraq, ideal bir rəmz yaratdın. Parlament binası üzərindən yanıq ürəklərinə imiş bu bayrağı bir daha qaldıracaqsan. Bu uğurda ya qazi, ya şəhid olacaqsan. Bir kələk sönən bayraq bir daha enməz. Ona görə də, əgər bu sözləri bilməyən, bu gənclərə xitabəsini əzbər bilməyən gənclərimiz Azərbaycan dövlətinin adından danışa bilməz. Azərbaycan prezidentinin adından danışa bilməz. Mənim qəti mövqeyim budur. İstər qəbul eləyin, istər qəbul eləməyin. Mənim mövqeyim budur. Kim ki bu ölkənin qurucularına hörmətsizlik eləyir, onları təhqir eləyir, və onun adına böhtanlar adırır, hesab edirəm ki, bu yol verilməz bir haldır. Bəzi insanlar Əbifəz Elçibəyin adından danışır, Məhəmmədəmin Rəsulzadənin adından danışır, Heydər Əliyevin adından danışır, İlham Əliyevin adından danışır və onlar Azərbaycan xalqı üçün heç bir iş görmürlər. Bizim ən böyük faciəmiz budur. Azərbaycan cəmiyyətinin inkişaf etməsi və güclənməsi üçün bu dörd şəxsiyyətin dördünü də öyrənmək və tarixi irsini təbliğ eləmək ən vacib şərtdir. Mən Dövlətçilər Dəstək Mərkəzinin gənclər sədri müavini olaraq və Üstük Partiyasının sədri olaraq
Bizim qoyduğumuz yol Azərbaycanı güclü, qüdrətli, inkişaf etmiş, demokratik, parlamentli bir ölkəyə çevrilməkdir. İnanırıq ki, Azərbaycan prezidenti parlamentin gücündən istifadə edərək parlament respublikaya çevirəcək. Azərbaycanda bir demokratiyanın və seçki mədəniyyətinin və Azərbaycanda parlamentarizmin inkişaf etməsinə yaşıl işıqlandıracaq. Biz buna əminliklə, tam məsuliyyətlə deyirik ki, Azərbaycan parlament respublikasına çevriləcək. Buna artıq zaman gəlib çatıb. Çünki Azərbaycanda fəaliyyət göstərən, Azərbaycanda vəzifəyə gəlmiş nazirlər, vəzifəyə gəlmiş icra başçıları Azərbaycan xalqı seçməlidir. Azərbaycan xalqı seçməsə, hesab edirəm ki, prezidentin etimadını doğrulda bilməyəcəklər. Çünki Azərbaycan xalqının seçdiyi prezidentdir və Azərbaycan xalqının inandığı prezidentdir və prezident etibar göstərdiyi insanlar, əgər onun etibarından sui-istifadə hallarına yol verirsə, bu birbaşa Azərbaycan xalqına hörmətsizlikdir. Azərbaycan xalqına əslində başsağlığı gətirmir. Azərbaycan dövlətinə başsağlığı gətirmir. Bizim mövqeyimiz budur və kim qəbul eləmirsə özü bilər. Amma Aslan bəy, mən bir daha demək istəyirəm. Gənclərimizi aldatmayın, insanlarımızı aldatmayın. Bəli, düz deyirdiniz. Hökuməti prezident təyin edir və deməli prezident əslində bu işin məsuliyyət daşıyır. Xeyr, elə deyil, qardaşım. Prezident sadəcə özünün görüləcəyi funksiyaları görə bu insanları təyin edir. İcra hakimiyyəti orqanı olsun, Nazirlər Kabineti olsun, istər rektorlar olsun. Ancaq məsələ burasındadır ki, onlar prezidentin tapşırığını yerinə yetirə bilmirlər. Çünki intellekt səviyyələri, vətənə, millətinə, vətəndaşına davranışı yetərincə ürəkaçan deyil. Və keçmiş SSR-də yetişən nəsil talançı, istismarçı bir nəslin təmsilçiləridir. Və onları qınamaq mənə gəlir ki, ehtiyac yoxdur. Və bunlar hamısının kökündə SSR-də yetişmiş bir təhsildən dayanır. SSR-nin təhsilini tərifləyənlərə mən səslənirəm. Budur sizin təhsil yanaşmanız. Budur gənclərə olan yanaşmanız. Bəli, bugün Azərbaycan gəncləri sizin qoyduğunuz prinsiplərlə yaşamaq istəmir. Və gənclərimizi yanlış bir yola sürükləyirlər. Və hesab edirəm ki, SSR-də yetişmiş nəsil gənclərimizi yaltaq, qara qürurçu, dövlətçiliyinə, millətinə, xalqına düşmən kəsiləcək bir şuurda böyüdürlər. Manqurt böyüdürlər. Ona görə də biz bunun üçün hesab edirik ki, mütləq SSR-də yetişmiş nəsil bütün sahələrdən çəkilməlidir və gənclərə yer verilməlidir. Gənclərin qarşısı alınmamalıdır. Azərbaycan Prezidenti gənclər siyasətini, gənclərə yaradılan şəraiti görə mən özünə və ailəsinə və dövlət başçısı olaraq ona təşəkkürlərimi bildirirəm. Çünki biz gənclər olaraq Azərbaycan xalqının min illik dəyərlərini, min illik dövlətçilik ənənələrini təbliğ edənlərdən olmuşuq və partiyamız olaraq biz dövlət başçısına və onun ailəsinə dəstəyimizi vermişik. 2018-ci ildə keçirilən seçkilər nəticəsində. Və bunu tam məsuliyyətlə deyirəm ki, kim ki Azərbaycan dövlət başçısını, ailəsini təqdir edir, o bizim qarşımızda görəcək. Biz hesab edirik ki, bu cür yaramaz, bu cür səviyyəsiz, bu cür intellektsiz insanlar Azərbaycana rəhbərlik edə bilməz. Və çox şükürlər olsun ki, bu cür insanlar parlament seçkilərində bir qısım insanlar var.